Hər vaxtınız xeyirli olsun, dəyərli futbol sevərlər. Gold Liga'da 27-ci turda, məhz son turda bir yerdəyik. Bugün çempion bəlli olacaq. Məhz günün ilk qarşılaşması Dinamo Bakı komandası ilə Peña Baku komandası arasında baş tuturaq. İki komanda ilk öncə uğurlar arzu edək, güclü olan qalib olsun deyək. Xatırladım ki, 26 tur sonra turnir cədvəlinə ilk yerdə məhz Spartak Bakı komandası başçılıq edir. Rəqibindən məhz ikinci yerdən Peña Baku komandasını 3 xal fərqlə öndədir. 26 tur sonra 64 xalla liderdir. Peña Baku komandası isə 61 xalla rəqibini təqib edir. Peña Baku komandasına qalib gələcək təqdirdə və Spartak Bakı komandası məqlub olarsa, çünki onları çətin bir rəqib gözləyir. İnam komandası turnirə sonradan qatılmışdır. Onu qeyd edim, amma sonradan qatılmağına baxmayaraq nailiyyətlər əldə etdilər. Güclü rəqiblərini meydandan məqlubiyyətlə ayrılmağa məcbur etdilər. Bugün məhz Spartak Bakı komandasının taliyyəri özü əlindədir, özü əldə etmiş olacaq. Peña Baku komandası isə məhz bu qarşılaşmanın qalib tərəfi kimi ayrılmağı düşünəcək və daha sonra isə rəqibinin məqlub olmasına. Məhz saatlar içində artıq hər şey çempion bəlli olmuş olacaq. Gold Liga'nın 2023-24 mövsümünün çempionu bir neçə saat sonra artıq bəllidir. Oyuna qayıtsaq, məhz komandalar sayı heyəti ilə tanışırsam sizə Peña Baku komandasına qabda İbrahim görəm, onun üstədə Terlan, Tamirlan, Nizad Vakşiyev, Paris və Emin. Digər tərəfdə Dinamo Bakı komandasına qabda Rafiqi görəm, onun üstədə Ergün, Aslan, İsa, Elvin və Emin komandalar elə ki, bu heyətlə davam edir, dəyişir olduqsa da məhz nəzərinizə çatdıracaq. Bu episodda İsa'ya qarşı bir qayda pozuntusu var idi, zərbə zərbəsi yerinə yetirir, standart vəziyyəti yerinə yetirirdi. Emin, Elvin topladığı ilk zərbə cəhdi məhz Elvinlə gəldi Dinamo komandası adına, amma uğurlu bir zərbə deyildi. Zənimcə bunu qeyd etmək olar. Tam Erlan topladı, Fariz Ağayevlə oynadı. Fariz. Gerək durma, İbrahim topladı. Cinata Nicat Baxşiyev topladı. Mərkəzi keçsi artıq Nicat. Tam Erlan ön istiqamətdə bir götürmə, Elgün təqib edir rəqibini. Tam Erlan, Arrapas İsəyi, Emin, qüvvətli zərbələr var, ötürmə Nicat. Zərbəsi Rafiq Aslan, Zəq Apçına suqortalada ilk real epizod, ilk təhlükəli epizod Peña Baku komandası adına gəldi. Elvin, alaşa bilmədi komanda yolaşı ilə Eminlə. Nicat. Ötürməsi Emin. Ötürməyə qapı qarşına Nicat çöndü, zərbə indirdi. Keçmədi zərbə. Elvin isə son olaraq topu rəqibinə vurub meydandan çıxarmışdı. Yön ötürmə, İsa'nın önündə qaldı top, İsa, İsa, İsa zərbə. İbrahim inamlıdır, qapısına toxulma saxlamağı bacardı bu episodda. Səhv, İsa, geri ötürməyə qapıca gedir, gəlib çatır top, Rafiq. İsa, topu saxlaya bilmədi meydanda. Emin, ötürmə Tamirlan, Aslan sürüşərək, Tamirlanın qarşısını kəsməyə bacarmışdı, İsa ötürmə Emin, Emin qapı qarşısına, heç bir komanda ulaşı yox idi, yaxşı düşünmüşdü, həmin yerdə bir, oyuncu lazım idi, bitirsin epizodu. Emin topladı, Fariz.
Nicat. Çok yaxşı reaksə verdi. Tamirlan ötürmə Fariz. Daha bir toxunuş. İlgün, ötürmə Elvin, yenidən İlgün, çöndü bir başa sərmə indirdi. Asfərqa top baxım, üstə meydan tərk edir. Tamirla, Fariz. Emin, İsa, İsa, Asfəqli top qafının yanına meydanı tərk edir, yaxşı zərbə indirmişdi. Bu arada oyuncu dəyişilib, elə bak komanda sadına Farizin yerinə ilki meydana daxil oldu. Bəzi oyunlarda məsələ onu qafçı kimi də görürük. Bugün isə o meydanda oyuncu kimi davam edir, ötürmə Emin. Keçmədi İsa. İsa topla irələdi. İsa. İsa. İsaev. İsa hesabı. Açar. Dinamo Bakı komandasından qol gəldi. İlk qol. Qoca canavar sözünü yenidən dedi. Hesabı məhz o açsa. Hesab 1-0-da artıq Beynəbaku komandası 0. Beynəbaku komandası 1. Beynəbaku komandası rəqibin ümidlərini qarabağa çalışır. Gələcək bir qolda məhz buna bir qədər nail olmuş olacaqlar. Topu yaxşı daşıdı zərbəsi İbrahim. Zərbə Elvindən. Topu tri. Zərbəsi Rafiq yerindədir. Arada Penibak komandasının südəşilir. Rafael meydana daxil olub. Tərlanın yerinə topla. İki təması məhz. Nicad İsa ayaq qoydu. Topu mənimsədi komandasına meydandakı tək qol onun sahibi. Topla indi irəyləyir. Daha bir zərbə cəhdi bu səfir alınmadı. Tamirla. Rafael. Köyünsən zərbə deməkdir. Rafael zərbəsindən toxunuş var idi. Tamirla topun altına çox girdi sanki zərbəsi uğurlu alınmadı. Düşündüyü kimi, istədiyi kimi zərbə indirə bilməmişdi.
İsa! İsa! Bir başa kapana düşündü. Kün son zərbə. Rafael için zərbe Rafiq. Aslan Emin ön istiqamətində. Emin İbrahim dəf etdi. İki zərbə. Zərbə törməsində Rafiq Dəvidin Nica bir toxuşa da bu qapıya göndərdi. Hesaba bərabərlik gəldi. Hesab 1-1 oldu. Peynəl Bakı komandası 1, Dinamo Bakı komandası 1. Bərabərlik olan Nica Bakıyevdən gəldi. Tamirla. Orada oyuncu da Şerif Beynə Bakı komandasında ülkenin yerini anlar meydana daxil olub. Rafael. Tamirla keçir rəqibini. Topu da meydanda saxladı. Ötürməyə alar. Emin. Rafiq yerindədir. İsa. İlk ön yerdə qaldı. Qayda pozuntusu. Hakim fitindən sonra topu uzaqlaşdırdığı üçün hakim Rafael də sarı vərəqələ cəzalandırdı. Bu son turda ilk sarı vərəqə Beynəlbaq komandasının üst nömrəli oyuncu Rafaelə göstərildi. Orada bir dəqiqəlik time-out götürən tərəf. Beynəlbaq komandası olur. Thank you.
blanka oynayacağım. Yine blanka oynayacağım. Niye? Yeah. Mat bitir, oyun qaldığı yerdən davam edir. Burada oyuncu da Şirepeynə bakkamalısı, nadir meydana daxil olub. Tamirla. Tamirla. Rezerve Rafik yerindedir. Aslan İsa. İsa. İlvi. İsa. Sürüşerek. Bu meydandan çıkardı, rakibine vurup. Aslan Arapası İmi. İvi. İki. İki. Topla irəlidir zərbəsi İbrahim. Künsən zərbə olacaq. Aslan. Qayda pozuncu Fariz. Qaydanı pozmuşdu Aslana qarşı. İsa! Tuş geldi zərbə. Üçüncü zərbə. Nadir. Nadir Rafik yerindədir. Nadir. Fariz ötürmə zərbə Rafik. Sən uzaqlaşma sonra da sonra Elvi. Arada onu qeyd etmirəm ki, qeyd edə bilərəm ki, daha doğrusu çox yüksək tempdə bir oyun izləmirik. Bu açıq aşkar bəllidir. Havanın isti olması ola bilər. Və yaxud komandaların ikisiz oynaması. Çünki Dinamo Bakı komandası dəyişiklik olmadan ehtiyatlar skamyasında heç kəs yoxdur öz heyətlə.
axıra qədər oynayacaq belə baxıram ki Fenerbahçe komandası risksiz oynamağa çalışır. Gol tapmaq amma gol görməmək istəyir. Emin yaxşı yatırdı rəqiblərini. Emin topu da qapıdan keçirdi rəqiblərini 1-1 yatırdı. Fenerbahçe komandası artıq öndədir bu qolla. Geri dönüş qolu oldu bu. Tamirla Emin Hadi uzaklaştı orada Emin çatdı topa Uğursuz bir zərbə Kim birincisini bitirdi bu zərbəli Birinci də gəlir fasilə və sonra oyun qaldığı yerdən davam edəcək İkincə başlayır, oyun qaldığı yerdən davam edir. Nəzər çatdırım ki, hesab 2-1-dir. Fenerbahçe komandası 2-1 hesabı ilə öndədir. Dinamo Bakı komandası qarşısında. Görə ikincə nələr baş verəcək? Nələr başlayacaq? Birincisədə heçsə rəqibindən geridə qalmadı Dinamo Bakı komandası. Hətta hesabı da Dinamo Bakı komandası açmışdı. Daha sonra 2 qol tapdı. Fenerbahçe komandası 1 Nicat 1 Emin. Hesabı Seysin Sayev açmışdı. Görək ikincə nələr baş verəcək. Bir daha xatırladım ki, Fenerbahçe komandası bu qarşılaşmanın qalib tərəfi üçün meydandan ayrılarsa, daha sonra rəqibi lider Spartak baş komandası məğlub olarsa, çempion ola bilərlər. Bakı komandası meydana qələbə üçün çıxıb belə baxıram. Həvəslə oynayırlar. Cadı ötürmək 2. Qabı qarşısına Emin. Emin. İnsanın zərbəsi İbrahim. Birbaşa qapına düşündüysə. İki. Aslan ayaq qoydu. İsa direyə tuşu əldi zərbə. Bərabərliyə çox yaxınlaşmışdılar. Nicat. Asan sürüşərək. Qarşısını kəsi. Hadi. Emin çöndü zərbə indirdi. Alanmadı. İsa ötürməsi Elvinə doğru ilkin araya girdi.
Zoom şansı olabilir Rafik. Topla irəlidir Rafik. Topet keçəyimin. İki. Kim qaydanı pozmuş da. Zərbəsiz anlı səddi keçmədi. Ana Ardaşı da topu ötürmə zərbə. Nicatdan alınmadı. İki. İlvi. İsa itirdi topa Nicat. Nicat Rafiq yerindədir, təkrar zərbə isə asla keçid vermədi. İmi. Nicat, Rafiq daha sonra Aslan. Nicat. Zərbə Nadir tamamladı. Nicatın məhsuldar ötürməsində Rəmək bacardı. Hesabı 3-1 oldu. Fenerbahçe komandası 3. Fenerbahçe komandası 1. İki, Nemir. İlkin topu rəqibinə söküdü, aldı. İlkin özü irələdi. İlkin zərbə amma keçmədi. Fariz ötürməyimin. Rafiq. Xudu ötür məni. Artıq Peynəbaq komandası. Qarşılaşma belə davam edərsə, rəqiminin sadəcə məqlub olmasını gözləyəcək. İsa, İbrahim dəf etdi, Künsün zərbə. Elfin.
İçin, keçsin rəqibini. Qaydanı pozulmuşdu İsa'ya qarşı. Elvi. İki. Rafiq topladı. Tamirla ona girdi rəqibinin öncə Emir. Ötürmə Tamirla. Nadir Tamirla. Emir tamamladı. Bəli, çox yüksəldi məncə. Qolada nöqtəni qoymuş oldular. Atıb keçir rəqibini Fariz qaydanı pozu. Davir Künzən zərbə. Aşıla zərbə Aslanla alınmadı. Qayda pozuldu, Rafael qaydanı pozulmuşdu. Zərbəsi keçmədi. Emin əksizum şansa Fariz. Rafiq Fariz. Əksizə dəf edə bilmədi Fariz Ağayev. Tamamladı fərqi bir qədər də artırdı. Hesab 5-1 oldu. Fərq 4-ə yüksəldi artıq. Onu buraxın.
Kinson zərbə. İsa İbrahim ayağı ilə dəf etdi. Rafiq Termişdi topu başı sizsə isə Tamirlandan alanmadı. Qapı qarşısına Tamirlan çata bilmədi. İki. Cina dəyiş eləyə anar. Üstəm Tərlandı topla. İbrahim. Anar. Cina boyunca irələdi. Toxunuş var idi Elvinlə səhvətməmizə. Bəli, künçün zərbə. İki dəqiq zərbə. Ərgə bir qədər də artır da. Məsə balta bir oldu. İki. Gün topla irələdi ki. Tamirlan. Emin. Amar. Fərqləndi. Bir qədər də artdı. Hesab 7-1-də artıq. Tamirlan. Aslan uzaqlaşa bilmədi, Emin. Künçün zərbə.
kanattan. Oturmadı top. Karşılaşma bitti. Hakim karşılaşmanı bitirdi. Yine bak komandası 7-1 hesab edin. Başka komandası galip geldi. Her iki komandaya növbe konuları doğrular. Sağ olun, salamat kalın.